Salam, hörmətli sosial şəbəkə iştirakçıları. Bugün Cəlilabadda ahıl yaşlı kişinin müraciəti əsasında gəlmişik bura. Kişinin danışığı nitqində biraz problem olduğu üçün hər kəsdən üzr istəyirik və o övladı Əlzadə bu vaxtda deyəcək. Ağsaqqalı təqdim eləyir, nəli? Cəlilabad rayonunun Bayxanlı Sovetinin Şöhtili kəndində Əliyev Qula Dövlət oğlu. Həyətində orada... Hansı kətdə? Şöhtili kəndində. Problem qonşumuz Mülkov Ramilə problem yarandı, bir neçə münaqişə yarandı, yaşlı kişidir. Da bezdi, bezəndən sonra müvəqqəti qızının evinə çıxdı gəldi. Gələndən sonra bir neçə vaxtdan sonra getdik həyətə, getdik gördük, səpərdən dəmir oğurlanıb, hasar sökülüb, səpərin hasarı. Və həyətdən odun oğurlanıb, həyətə dəmir vardı, oğurlanıb. Qoy salıb həyətə oturulub. Gəldik, Cəlilabad rayon polis şöbəsinə rəsmi məktub göndərdik. Zəng məktub göndərdik dekabr ayının 11-də. Məktub əsasında göndərdik, yanvar ayının 5-də qaynar xəttə zəng elədim, bir məlumat çıxmadı. Qaynar xətt ikinci dəfə zəng eləyəndə dedi ki, qaynar xətt dedi, gedim polis idarəsinə. Polis idarəsinə 300 bağlanıb. Getdim, hətta birinci girəcəkdə dedilər ki, 300 bağlanıb. Mənim atamındı, risk qrupuna aiddir, 86 yaşı var atamın. Atam icazə vermir, evdən çıxar. Anamın da 83 yaşı var. Gəldi, dedi ki, 300-ü bağlamışam, Ramin Mürüşovuna sizin ücazınız var, interesiniz var, Raminə böhtən atıyoruz. Dedim, nə bilirsən böhtən atırıq biz. Fakt mənim həyatımı qoy. İkinci dəfə getdik həyatə, getdik rayon polisi, prokuroruna məktub verdik. Heç bir nəticə olmadı. İkinci dəfə getdik, tanabıdır, şəkil, bazı. Qoyun şəkillərin çəkdik qapıda. Çəkəndən sonra burada bu şeyqramalar, burada dövlət axtı. Sizdə hal-hazırda nə problem var? Kətdə nə problem yaradır? Niyə qoymursunuz ona girəsiniz? Problem odur ki, deyir ki, bunu özünkiləşdirir ki, deyir, mən reçirtəm, qoymayacağım, nə gəlir, mən özüm istifadə edəcəm. Bu barədə Cəlilabad rol hüquq mühafizə orqanlarına, hansısa məmurat kimə müraciət etmişsinizmi? Rayon polis şöbəsinə məlumat vermişəm, rayon prokuroruna məlumat vermişəm, dövlət təhlükəsizlik xidmətinə məlumat vermişəm, biz ölüm ilə bu kişini də, qoca kişi qozar, ölüm ilə hədəliyik. Respublika... Ya Daxili İşlər Nazirinə 2 dəfə telegram vermişəm, Respublika Prokuroruna 2 dəfə vermişəm, Prezident, Cənab Prezident İlham Əliyev cənablarına vermişəm. Siz bəyək dediniz ki, bu ahıl yaşlı kişi, qadın, hər ikisi rayonda yox, kətdə yaşamaq istəyir, uzun müddət orada yaşadığı üçün. Bəli, bəli, bəli. Niyə girib yaşaya bilmir? Yaşaya bilmir, qorxurdu. Kim qoymur, adı nədir o qorxur? Mülşov, Ramin müəllimdir. Kim qoxumur, nə işin yəsidir? Bilmirəm, müəllimdir, Sulavisinin müəllimidir, kolonistik. Bu barədə təhsil nazirinə müraciət etmişsiniz? Bəli, təhsil nazirinə, rayon şöbəsinə də, masallı şöbəsinə də rəsmi məktub göndərmişəm. Heç bir nəticə yoxdur. Mehriban xanıma vermişəm, prezidentə vermişəm. Hətta Ambutmana şikayət eləmişəm. Dediniz ki, kişi ilə anam da hər ikisi bu dəqiqə kəndə getmək üçün göz yaş dökürlər. Bəli, bəli, göz yaş dökür. Qorxumdan deyirəm ki, gələr deyir ki, yandıram özü, güllələrəm sizə. Bəyək axı dedin, orada silah, soyuq silaha da əl atıb atarsan. Dedi ki, sizi, sən nədir? Dedi ki, sizi güllələrəm. Buram o gün güllələrəm. Bir ikinci dəfə gəlib boynu çıxarsınız, güllələrəm. Mənim danışığım, mənim balam. Hə, nənə, nə müraciət eləyirsən, nə istəyirsən, niyə kəndə qayıtmaq istəyirsən? Kəndə qayıtmaqiyim mənim bala, bala bıtxa. Mənim əlim təkəllidir. Ona görə gəlmişəm, qızımın əvində mənə baxılsın. İndi kəndə qayıtmaq istəyirsən, ha? Yayda qayıtmaq istəyirsən. Yayda kəndə qayıtsam. Kim problem yaradır, niyə qoymu ilə qaydasan sənə? Mirişo Ramin Zilhüqar oğlu. Nədir? Dey, sənin həyat bacı o tərəziyəm, türü qoyundan, ondan da sonra həyatımdan odunumu yoğuray, dəmirimi yoğuray, nə düşdü götürək apar. Nə istəyirsən? Ölkə prezidentindən müraciət eləmək istəyirəm bayaq dedin. Ölkə prezident kömək istəyirəm. Nə istəyirsən? Mən istəyirəm ki, bizə bir şərait yaratsın. Biz qorxudan qutaraq ay baş verdim. Qarşı tərəfin qabağını alsın, ha? Qarşı duranın qabağını alınsın. Nə tər şeydir? Yenə öz evə qayıtmaq istəyirsən? Bəli, bəli. Haçan olsa mən İndi bu tıxan mənim bu vəziyyətdir. Yenə qayıtmaq istəyirsən? Ha, gördüyün özü evinə yay vaxtıdır. İstihadır, rayonda istihadır, yaşlı adamdır. Öz həyatımız yeyilir. Babağını alıb deyil, mümkün deyil. Mən heç kəsi qoymaram, burada gəlib ot çalam. Mənim həyatımı yedirdi boynu sürüsü ilə. Ondan da sonra özümüzü də beləntik edirik. Baxan sosial şəbəkə iştirakçılarına xahiş edirəm. Bu ahıl yaşlı kişi hansısa qonşuya nə problem yarada bilər? Nə unvalid qadın anamdır. Bu nə problem yarada bilər? Yəni bunun hərəkətində usuldan da verə bilmir. Bu qonşuya nə problem yarada bilər? Doğrudan gülməlidir. Çox dəhşətli bir şeydir. Ha, əlavələrin varsa deyə bilərsən nə? Əlavəm budur. O müəllim işte, uşağı da örgədəcək dərsdə. Deyəcək qonşudan oğurluq elə. Mənim həyatımla oğurluq elə. Gələcək elə görürsən, hələ nə? Hə, elə görürsən. O uşağa da dərs vermək əvəzinə deyəcək qonşundan oğurluq elə. Nə də özü mənim həyatımla oğurluq eləyir. Sağ ol, sağ ol, anam, sağ ol.
Ahıl yaşlı adamlar büyünleri kent həsrətinə, öz doğma, öz zəhmətiyle tiki evə gedə bilmir. Yani gedəndə hansı problemlerdir? 86 yaşım var mənim. 86 yaşı var. Kəndə qayıtmaq istəyirsən? Yani qayıtacaq, niyə qayıtmaq istəyəm. Və kim qoymur səni qayıtmağa? Mirişovir Amir, Silvəqər oğlu. Ay, sağlar. Ahıl yaşlı kişi əsana vasitəsilə hərəkət edir. Belə ki, yani nə müraciət etmək istəyirsən? Təhsil nazirindən, ölkə prezidentindən kimi qabağına alsınlar? Təhsil nazirindən xahiş edirəm, bu müəllimliyi bilənsi müəllimdir, bu reşətdir. Bu reşətdir gelir. Bu müəllimi maraqlansınlar, bunun dərsi ilə maraqlansınlar, bunun savadı ilə maraqlansınlar, uşağın əxlaqı ilə maraqlansınlar. Bilənsi bu insan necə bunu tərbiyələndirir, uşaq ola bilər? Bu ağsaqqallar geri qaytarmaq istəyirsən, bəli, hər kəndə yaşayış yerinə. Bəli, yaşayış evinə qorxumuza gedə bilim, qardaş. Mən də 50 adamım, şimdi qrup 50 adam, əllərim bu vəziyyətdə görsəm, əllərimdə problem bu vəziyyət. Mənim nə fiziki gücüm var, onun gedib qabağına çıxam. Bəli. Heç kilo mənim imkanım yoxdur. Hüquq mühafizə orqanları bu şəxsin qarşısına alsınlar. Cəlilabad rayon polisinə 15 dənə telegram vermişim, heç birisi baxmır. Oradan öyle ağrıdızıdır. Vətəndaş öz zəhmətiyle elde etdi ki, mülkündə yaşaya bilmir. Bu dözülməz haldır, dözülməz hal. Kəsdə adamım, mən neyliyim gedib o hırharın adamdır, hükəman adamdır, deməriyə köstəm. Ora qayıtmaqda nənə, ödümlə hədələnəcə qorxursan da qayıtmırsan, ha? Bəli, qorxuyam da, gedib hayatımla oğru reyf hamısını aparıb, odunumu, dəmirimi. Normal yaşayınızda problem yaradır o? Ay, sağ ol. Adiyyatı qurum bu ahıl yaşlı kişiyə və onun övladı, invalid övladının fəryadına ay verməlidir, sahib çıxmalıdır vətəndaşına. Artıq dərəcəni xahiş edirəm, hüquq mühafizə orqanları və digər ölkə prezidenti. Bu işə baxılmaqla vətəndaşlar və sahib çıx, ahıl yaşlı adam öz əlinin zəhməti ilə tikdi ki, evinə gedə bilmir, ürək ağrıcıdır faktor. Gedib xaricdə yaşayan, səfil həyatı keçirdən bir nəfəri Azərbaycana ölkəmizə tapıb gətirirsə, bir gün ölkəmizdə yaşayan ahıl yaşlı insanları öz evlərinə qaytara bilmirik. De nənə. Nə istəyirsən prezidentdən, nə tələb eləyirsən? Prezidentdən onu istəyirəm ki, bizim şikayətimizə baxsın. Sizi qaytarsın kəndə, ha? Öz yaşadığın yerə. Çox sağ ol, təşəkkür edirəm.